səhtdə olan bu tromblar vardır. Bəzən bunlar olanda, tromboz olanda görürük ki, biz dəri səhtində, xüsusən baldır nahiyəsində daha tez-tez rast gəlir bu. Bərklik görə bilirik, qızartı görə bilirik. Bəli, bu trombun əlamətləri ola bilər. Bu səhtdə olan tromblar ümumiyyətlə dərində olan tromblara nisbətən təhlükəsiz tromblardır. Çünki varikoz genişlənmiş şaxələrdə, tortrozlaşmış, yəni qıvrılmış şaxələrdə olan trombların birbaşa oradan yuxarı qaçma şansları adətən az olur. Ancaq bu vaxtında aşkar olunmazsa, müalicə olunmazsa bu tromblarda bir qalxma xüsusiyyəti var. Yəni tromboz həm də iltihabi bir prosesdir. İltihab yavaş-yavaş damar boyu yuxarı qalxır. Bu olan insanlar bilir ki, məsələn, birdən deyirlər ki, topuq nahiyəsində qızarmışdı, sabah o çıxdı, diz nahiyəsinə qədər 3 gün sonra qalxdı budun yuxarısına. O demək ki, iltihab prosesi damar boyu yuxarıya doğru inkişaf edir. Əlbəttə ki, bu yuxarıya doğru getdikdə artıq səhti sistemdən dərin sistemə keçmə təhlükəsi olur. Dərin vena trombozları olduqca təhlükəlidir, bunu qeyd eləmək istəyərdim. Burada bəzən qarışdırılır, səhti sistem trombozları da çox təhlükəli kimi qələmə verilir. Bəzən insanlar çox qorxurlar, çox həddən artıq panik bir situasiya yaranır. Amma əsas qorxulu tromblar dərin vena trombozlarıdır. Çünki dərin venada olan trombun, əgər bu tromb həm də hərəkətlidirsə, buna biz elmi dildə flotasiya edən tromblar deyirik, bu trombların hər an qopub ağciyər arteriyasını tutma ehtimalı vardır. Buna biz emboliya, tromboemboliya deyirik. Bu artıq həyati risk verən bir məsələdir. Bunların həkim tərəfindən zamanında araşdırılması lazımdır. Tromboz, dərin vena trombozlarının əlamətləri daha çox nə ola bilər? Ayaqda şişkinlik varsa, xüsusən bu şişkinlik bir tərəfli baş veribsə, ayaqda bir dəridə bir hamarlıq, parıltılıq yaranıbsa, bu ayaq bütöv bərabər şişməyə meyillidirsə, artıq bu trombun ilkin simptomları ola bilər. Həmin an həkimə müraciət eləmək, qanda laxtalanma göstəricilərinin yoxlanması və dərin sistemin, eyni zamanda əlbəttə ki, səhti sistemin Doppler müayinəsi ilə dəyərləndirməsi olduqca vacibdir. Bir sıra hallarda bu tromblar aşağı ətrafın özündə ola bilir, bir sıra hallarda biraz daha yuxarılarda ola bilir, yəni qalça venasında filan ola bilir. Bu, belə zamanlarda ultrasəs müayinəsinin, Doppler müayinəsinin daha dərindən aparılması, daha təcrübəli əllərdə aparılması vacibdir. Bir sıra hallarda isə venografiya deyilən müayinə üsuluna da hətta ehtiyac qala bilər. Bu, kontrast maddənin venoz sistemə vurularaq rentgen şəklinin çəkilməsi deməkdir. Və bununla da diaqnostika, yəni burada demək olar çox böyük faizlərlə 99% diaqnoz qoymaq olur. Bundan sonra isə artıq müalicə proqramı adekvat olaraq işləmək olar. Ağrı mərkəzimizdə həm biz digər ağrılarla yanaşı, həm də damar ağrılarıyla, o cümlədən arterial və venoz ağrılarla da məşğuluq və venoz prosedurlar da burada həyata keçirilir. Əgər səhti sistemdə tromboz varsa və bunun belə deyə proksimal hissələri açıqsa, onda endovenoz əməliyyatlar vasitəsilə təbii ki, tromboz olan sahədə iltihab söndükdən sonra farmakoterapevtik vasitələrlə, dərmanlar vasitəsilə söndükdən sonra radiofrekans və ya lazer vasitəsilə proksimal hissə bağlanır və bununla da trombun yuxarı qaçma ehtimalı aradan götürülür. Əgər dərin vena trombozlarıdırsa, burada damar daxili laxtalanma proseslərini qaydaya salmaq və qanın durulması üçün lazım olan bəzi vacib dərmanlardan istifadə eləmək olduqca lazımlıdır, olduqca vacibdir belə deyək. Elastik kompresiya mütləq lazımdır və bundan başqa bir sıra çox yaxşı prosedurlar var ki, bunlar birbaşa damar daxilindəki trombun əridilməsi, bundan sonra isə sorulması və bundan sonra isə tamamən damar divarının tamlığının bərpası ilə yanaşı, damar boşluğunda da qanın hərəkətinin bərpası mümkündür. Ancaq dərin vena trombozları ilə aparılan bu prosedurlar çox xüsusi avadanlıqlar tələb eləyir. Bunları həməşə etmək asan olmur. Önə çıxan prosedur isə dərman vasitələri və coraplardan istifadə edir. Dərin vena trombozlardır. Əgər yuxarıya qaçma ehtimalı olan, yəni ağciyərlərə doğru qaçma ehtimalı olan tromblardan biz şübhələniriksə, təhlükəli tromblardan ölkəmizdə aparılan ən yayğın prosedurlardan biri kava filtrlərin qoyulmasıdır. Bu filtrlər aşağı boş veniyə qoyulur. Filtrlərin məqsədi bu filtrlər basketbol topuna bənzər bir hissəsi açıq, yuxarı hissəsi qapalı bir setkalı bir
strukturdur. Bunların məqsədi damar içərisində duraraq, əgər aşağıdan hansısa tromb hissəciyi qoparsa, onu tutmaqdan ibarət. Bu kava filtrlər qoyulanda artıq həyat təhlükəsi azalmış olur və müalicələri daha rahat aparmaq və pasientimizin daha rahat yuxuya getməsi mümkündür. Yəni, rahat olaraq, qorxmadan.